Möhterem Cənab Prezident, Cənab Ali Başkomandan, əmrinizə uyğun olaraq mövzu edirəm ki, Zəngilan şəhəri və ətraf əraziləri işğaldan azad olunmuşdur. Vətən müharibəsində Zəngilanın işğaldan azad olunmasını Ali Başkomandana məruzə edən Polkovnik Leytinant Anar Əliyev. Onun və Kəlbəcərdən olan digər şəhidlərin xatirəsi əbədiləşdirilib. Anar Əliyevin adını daşıyan Kəlbəcər rayon 2 nömrəli tam orta məktəbdə xatirələrinə bulaq kompleksi istifadəyə verilib. Anar haqqında yazarlarımız 4 dənə kitab yazıblar, 100-dən artıq şeirlər yazıblar, məktəblərdə adına siniflər verilir və haqqında daima yüksək fikirlərlə şahidlərimizi silahlandırırlar. 1980-ci ildə Kəlbəcərin Boyaqlı kəndində anadan olan Anar Əliyev Bakı Ali Birləşmiş Komandanlıq Məktəbini bitirib. Türk, İngiliz, Rus və Erməni dillərini mükəmməl bilib. Vətən müharibəsində Polkovnik Leytinant rütbəsində xüsusi təyinatların tərkibində Füzuli istiqamətindən qatılır. Hadrutun, Cəbrayılın, Xocavəndin, Qubadlının, Zəngilanın azad olunmasında xüsusi fəallıq göstərib. Oktyabrın 21-də Xocavəndin Tuf yüksəkliyi uğrunda döyüşdə şəhidlik zirvəsini ucalıb. Hər bir kəs həyatını itirir, nə vaxtsa dünyadan köçür, həyat əbədi deyil. Ancaq bu şəhidlərin ölümü şərəfli bir ölümdür. Anar öz adında tarixə yazdı və bizim də adımızı, öz valideynlərinin də, ailəsinin də, uşaqlarının da adını demək var ki, tarixə yazdı. Polkovnik Leytinant Anar Əliyevin vətən müharibəsindəki xidmətləri yüksək qiymətləndirilib. Respublika Prezidentinin sərəncamına əsasən ölümündən sonra vətən müharibəsi qəhrəmanı adına layiq görülüb. Bundan əlavə vətən uğrunda və Şuşanın işğaldan azad olunması medalları ilə təltif edilib. Axstafa rayonunda isə şəhid İlkin Bayramovun xatirəsi doğum günündə anılıb. Pirili kəndində dəfn olunan şəhidin məzarı ziyarət edilib. Önünə çiçək dəstələri düzülüb. Döyüş yolundan danışılıb, xatirəsinin daim əziz tutulacağı bildirilib. 2001-ci ildə anadan olan İlkin Bayramov 2021-ci il aprelin 4-də Suqovuşan istiqamətində itkin düşmüş hərbi qulluqçuların axtarışı zamanı mina partlaması nəticəsində xəsarət alıb. 12 gün komada qalıb. Həkimlərin səyinə baxmayaraq müalicə aldığı xəstəxanada şəhid olub. İlkin çox sakit uşaq idi, məktəbdə nümunəvi uşaq olub, hər cəhətdən yaxşı uşaq idi, vətənpərvər uşaq idi. Elə bu müharibədə olanda da yaralandı, heç bizə deməyirdi ki, mən yaralanmışam. Parmaz yenə gedib döyüşlərə qatılıbdı. Qardaşım qəhrəman, iqid, mərd, cəsur birisi olub, hər zaman qardaşımla fəxr edirəm. Dövlət başçısının sərəncamına əsasən İlkin Bayramov hərbi xidmətlərə görə medalı ilə təltif edilib. Xaliq Qurbanlı, Fuad Quliyev, Al-Məmməd Nəbiyev, Günel Habil qızı, ASTV Xəbər.